Inter'in mövsümdə ilk hafta qoludur. Burada nə baş verir? Zirə futbolçuları hakimin qərarına ciddi şəkildə etiraz edirlər. Və indi Elvin də hakimə nəyisə sübut eləməyə çalışır, onu fikrindən döndərməyə çalışırlar. Hakim isə qərarında qətidir, baxaq görək. Köməkçisi ilə indi. Bəli, müəyyən danışıqlardan sonra bir də izləyək burada baş verən epizodu. Bunu qapçıya ötürmə kimi epizodu izləyək. Bu dəfə isə Inter futbolçuları hakimin qərarını dəyişməsindən narazılar və nəticədə Xizinaşvili də indi sarı vərəqi ilə cəzalandırılır. Interin heyətində sarı vərəq alan ikinci futbolçu olur. Bu Xizinaşvili'nin çempionatda 5-ci xəbərdarlığıdır.